Son günlər sutka ərzində koronavirusa yoluxanların sayında yenidən artım nəzərə çarpır. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Millət Vəkili Müşfiq Məmmədli yoluxmanın artmasını karantin rejiminin yumuşadılması nəticəsində insanların bir-biri ilə sıx toplaşması ilə əlaqələndirir. Xatırladaq ki, qarşıda bizi bayram günləri gözləyir. Müşfiq Məmmədli bildirir ki, hazırda yoluxma sayı ilə bağlı vəziyyət idarə olunan səviyyədə olsa da, lakin insanların yenidən bir-biri ilə sıx kontakt olması, toplaşması bu vəziyyəti yenidən gərginləşdirir. Hər kəsi bu dəqiqə bu sual maraqlandırır. Karantin rejimi yenidən sərtləşdirilə bilərmi? Millət vəkilinin sözlərinə görə yenidən sərtləşdirilmə və yumuşadılma tədbirlərinin həyata keçirilməsi tamamilə yoluxma dinamikası ilə əlaqədardır. Əgər ki, yenə də yoluxma sayı artsa, bu zaman sərt karantin rejiminə yenidən qayıda bilərik. Bilirsiniz ki, bəzən biz eyni addımları bir günə planlaşdırırıq və həmin gün ərzində yoluxmaların sayının artması, ictimai nəqliyyatdan kütləvi istifadə, ictimai yerlərdə bura alış-veriş məkanları da daxildir. Kütləvi şəkildə istifadə edərkən kontaktların sayının artmasını nəzərə alaraq yoluxmaların sayının artımına gətirib çıxara bilər. Bayram tədbirlərində, bayram günlərində ailə ziyarətlərini bir qədər minimum indirmək lazımdır. Bir qədər insanların sıx toplaşdığı qapalı məkanlardan istifadə etməməyə çalışmaq lazımdır. Və biz bu bayramımızı pandemiya reallığını nəzərə alaraq bayramımızı da qeyd etmək şərti ilə və əldə etdiyimiz bu müsbət dinamikanı normal məcrada getməsinə səbəbiyyət verə bilərik. Qeyd edək ki, hazırda aktiv xəstə sayı 4095 nəfərdir. Ancaq fevral ayının ortalarında isə bu rəqəm təqribən 2000-ədək enmişdi.